Demirsən taxıl ha, kökürür də. Şamaxı və Ağsudan olan fermerlər deyirlər ki, illərlə istifadə etdikləri torpaqlar əllərindən alınıb. Onlar da yanvarın 16-cında Bakıya prezident aparatının önünə etiraza gəliblər. Fermerlər deyirlər ki, bir neçə il əvvəl icra hakimiyyəti 15 illik müqavilə ilə hektarlarla torpağı onlara icarəyə verib. Lakin ötən ilin noyabrında onlara məktub gəlib ki, çıxın, bu torpaqlar bundan sonra əkin sahəsi kimi istifadə olunacaq. İndi gəliblər ki, ləğv eləyiblər sərəncamları, hansı ki mən 15 illik müqaviləmdən cəmi 2 il keçib. Çil. Deyirlər ki, ləğv olunub, sərəncamlar ləğv olunub, yaza qədər dərişin çıxın oradan gedin. Və bizim orada əmlakımız var, 4 dənə, 5 dənə tövlə, 2 dənə ev, 3 dənə ev. Bunlara da ki, haq verilməlidir, kompensasiya verilməlidir. Heç bir kompensasiya nəzərdə tutulmur, deyirlər ki, dərişin yığışın çıxın gedin. Heyvandarlıqla məşğul olmağa imkan vermirlər, qış otlaq sahələrimizi əlimizdən alırlar. Deyirlər ki, təyinatı dəyişilib əkinçilik üçün. Əkinçilik üçün olur, elə özüm, biz özümüz də fermeriyiz. Gənc sahibkarım özüm deyil. Bu yerləri özümüz də əkə bilərik. Bizə təklif, müraciət edilib, bizə təklif eləyən yoxdur ki, yeri əkün. Bütün ailəni, uşağı yönətmişik bu işə. Uşaqlarımızı kör eləyib, savasız eləyib. Ancaq heyvandarlıqla məşğul olmuşum. Bugünkü gün heyvandarlığı ləğv eləyirlər, bizə də heç bir açıqlama vermirlər. Torpağı kimə verirlər, niyə görə verirlər, nə məqsədlə verirlər, biz hara gedək. Mən özümün indi 2000 qoyun var, biz başa zammalı. Mən bu götürmə hara gedim? Fermerlər deyirlər ki, Ağsu və Şamaxı rayonlarında 50 min hektara yaxın ərazidə 130-a yaxın fermer təsərrüfatı var. Hər təsərrüfatda da 4-5 ailə çalışır. Etirazçı fermerlər Prezident Administrasiyası rəhbərinin müavini Zeynal Nağdəliyevlə görüşmək istəyiblər, amma onları şöbə müdürlərindən biri qəbul edib. Məsələ ilə bağlı Şamaxı rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Oradan bizə bildirdilər ki, indi hesabat dövrüdür, baş qarışıqdır, çətin ki, jurnalistlərin suallarına cavab verən kimsə tapılsın. İqtisadi böhran dərinləşəndən sonra Azərbaycan hökuməti büdcəni doldurmağın yollarını axtarır. Çıxış yollarından biri kimi qərar alınıb ki, ölkəyə valyuta gətirə biləcək pambıq və başqa bitkilərin əkini genişləndirilsin. Bundan öncə cənub zonasında da balıqçıların yaratdıqları bəzi süni göllərinin bu səbəbdən qurudulmasına qərar verilib.